Abşeron'da Nisol yanacak doldurma mentegesi soygunculuk edir, yoxsa qoçuluk, video fakt. Bəzi yanacak doldurma mentegelerinde istihlakçılar aldadılsalar da bunu sübut etmək mümkün olmur. Sürücü Hüseyin Həsənzadə Dünyanın Səsi nöqtə azla ünvanladığı video faktda Nisol yanacak doldurma mentegesinde aldadılmasından şikayet edib. Operatora 5 manat verib benzin qurmasını istəyib. Benzin qurulduqdan sonra avtomobildə yanacak qutarıb. Məlum olub ki, operator maşına benzin qurmayıb. Daha ətraflı video çəkdə. Dünyanın Səsi az. Burada şərəfsizlik baş verir. Nisol Zaqrovkada. Bayaqları buradan benzin vurdum, 5 manatlıq benzinini vurmadılar. Şərəfsizlər benzini burada vurmurlar. Baxarsınız, Emsoy, Xırdalan qəbirsanlığınla üzbəüz Emsoy zapravkasıdır. Operator mənə yaxınlaşdı ki, bayaqları benzinin vurulubdur, maşın xodlanmadı. Təqdim edin özünüzü. Özünüzü təqdim edin. Adın familiya. Adın familiya. Özünü də təqdim eləminlər. 5 manatlıq benzin vurdum, maşın xodlanmadı. Mən şübhələndim. Zaprav işiklə yanaşdı, nəsə bir-birindən dedilər, kamerada var hamısı. Və mənə dedi, biz qaçmırıq, buradayıq. 3 manatlıq əlavə vuran kimi maşın xodlandı. Təqdim eləmirsiniz özünüzü? Bəli, bir dəqiqə söndürürəm. Bu çəkiliş eləyim, söndürürəm.